yüksəkdir, həkimlərin səylərinin nəticəsində və mayın 1-də yerdən, üzr istəyirəm, tam ayın 27-sindən sonra yoluxanların sayının artması da müşahidə olunur. Yəni, iki zid tendensiya müşahidə olunur. Bir, sağlamların sayı yüksəkdir, amma ikincisi, bu çərçivədə yoluxanların sayında artım müşahidə olunur. Yəni, müsbət və mənfi tendensiyalar paralel inkişafdır. Amma həkimlərimizin fədakarlığının hesabına vəziyyət nəzarət altındadır. Paralel olaraq dünyanın əksər ölkələri təqribən karantin rejimindən çıxmaq haqda öz planlarını açıqlayırlar və buna hazırlaşırlar. Operativ qərargah da bu iki göstəricini nəzərə alaraq bir tərəfdən karantin rejimini mayın 4-dən 31-nə də uzatmaq, o biri tərəfdən də eyni zamanda karantin rejiminin yumşaldılması haqda qərar qəbul edir. Başqa sözlə, karantin rejimi yumşaldılmış formada davam edəcək. Bu yanaşma xəstəliklə mübarizənin vəziyyətinə adekvat bir yanaşmadır. Və ikinci mühüm məqam olur ki, karantin rejiminin yumşaldılması selektiv yanaşma ilə tətbiq ediləcək. Yoluxma hallarının faiz etibarilə yüksək olduğu, Bakı, Sumqayıt, Abşeron, Lənkəran və Gəncə şəhərlərində karantindən çıxma yavaş sürətlə ölkənin yerdə qalan və yoluxmanın minimum olduğu və bəzi yerlərdə heç olmadığı yerlərdə isə yüksək sürətlə həyata keçirilir. Yəni, ölkə iki kateqoriyaya bölünür və hər birində karantindən çıxma müxtəlif sürətlərlə tətbiq edilir. Buna karantin rejimindən iki müxtəlif sürətlə çıxma yanaşması kimi də adlandırmaq olar. Odur ki, qəbul edilmiş qərarda Bakı, Sumqayıt, Abşeron, Lənkəran və Gəncə şəhərlərində mayın 4-ü saat 00-dan etibarən dövlət qurumlarının işçilərinin fəaliyyəti müəyyən olunmuş sayda bərpa olunur. Hansı sayda bərpa olunacaqsa bunu Nazirlər Kabinetinin deməli, bu barədə əlavə məlumat olacaq, göstəriş olacaq. Dost mərkəzləri, xidmət göstərdikləri ərazilər üzrə ünvanlı dövlət sosial yardım və sosial sahə üzrə bank kartlarının təqdim olunması istiqamətlərində fəaliyyətini bərpa edir. Xüsusi karantin rejimi dövründə fəaliyyətində məhdudiyyət tətbiq olunan müxtəlif sahələrdə digər sahəkarın subyektlərinə iş və xidmətlər təqdim edən hüquqi və fiziki şəxslərin fəaliyyəti bərpa edilir. Bu çox geniş bir spektri əhatə edir. Bütün sahələr üzrə fərdi ticarət obyektlərinin fəaliyyəti bərpa olunur. Eyni də bu da geniş spektri əhatə edən bir müddədir. Və nəhayət, bərbərxanalar, gözəllik salonları və kosmetik xidmətlər üzrə fəaliyyət sahələri bərpa olunur. Bu sadaladıqların Bakı, Sumqayıt şəhəri və Abşeron rayonu və Gəncə və Lənkərana aiddir. Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərlər və Abşeron rayonu istisna olmaqla Naxçıvan Muxtar Respublikası və Respublikanın digər rayon və şəhərlərində 4 May 2020-ci il saat 00-dan etibarən yaşayış yerini SMS icazə ilə icazə.gov.az portalında qeydiyyatdan keçməklə xidməti nəsibə və ya iş yeri barədə arayış əsasında tərk etmək sistemi ləğv olunur. Dost mərkəzləri, xidmət göstərdikləri ərazilər üzrə ünvanlı dövlət sosial yardımı və sosial sahə üzrə bank kartlarının təqdim olunması istiqamətində fəaliyyətini bərpa edir. Dövlət qurumlarının işçilərinin tam sayda fəaliyyəti bərpa olunur. Restoran, kafe və çay evlərində müştərilərə yerində xidmətlər bərpa olunur. Bulvar, park və istirahat məkanlarına girişə tətbiq olunan məhdudiyyətlər götürülür. Qeyd olunan ərazilərdə rayonlar və şəhərlər arası gediş-gəliş bərpa olunur. Xüsusi karantin rejimi dövründə fəaliyyətinə məhdudiyyət tətbiq olunan müxtəlif sahələrdə digər sahibkarlıq subyektlərinə iş və xidmətlər təqdim edən hüquqi və fiziki şəxslərin fəaliyyəti bərpa edilir. Bütün sahələr üzrə fərdi ticarət obyektlərinin fəaliyyəti bərpa olunur. Bərbərxanalar, gözəllik salonları və kosmetik xidmətlər üzrə fəaliyyət bərpa olunur. Bu, yəni ki, Bakı, Sumqayıt, Abşeron,
Lənkəran və Gəncə şəhərləri istisna olmaqla ölkənin yerdə qalan ərazisində, o cümlədə Naxçıvan Muxtar Respublikasında yumşaldılmanın istiqamətləridir. Amma mən xüsusilə bir məqamı vurğulamaq istəyirəm ki, qüvvədə qalan və mühüm olan qadağaları ayrıca qeyd etmək lazımdır. Bakıda restoranların fəaliyyəti qadağandır. SMS icazələr qüvvədədir. 65 yaşdan yuxarı vətəndaşların evdən çıxmasına qadağa bütün ölkədə qüvvədədir. Amma bu məsələ bu gündə müzakirə olunur və 65 yaşdan yuxarı şəxslərin evdən çıxması ilə bağlı məsələ müzakirədədir və mümkündür ki, mayın 11-dən sonrakı müddətdə 65 yaşından yuxarı vətəndaşların hərəkəti ilə bağlı qərar qəbul edilsin. Ona görə ki, mayın 4-dən tətbiq olunan bu yumşaldılma ola bilər ki, bir həftədən sonra mayın 11-də ona yenidən baxılsın və 11-dən sonrakı mərhələdə növbəti mərhələ yumşaldılma haqqında qərar qəbul olsun, yaxud da əksinə. Ona görə də 11-nə qədər olan situasiya diqqətlə izlənəcək və buna uyğun olaraq da ayın 11-də qərar qəbul olacaq.